Vətənlərim, hörmətli sizdən bədbaxlığa öz namizədini irəli vermişim. 1963-cü ildə Qərbi Azərbaycanın Hamamlı rayonu Qustalı kəndindən adam olmuşam. 80-85-ci illərdə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunda 88-89-cu illərdə və Qorx İnşaat İnstitutuna təhsil almışam. Bakı Şəhər İcra Hakimiyyətinin bərpası baş idarəsində adi mühəndisdən idarəni baş direktoru vəzifəsinə qədər yüksəlmişəm. Hazırda Bakı Dövlət Universitetində ümumi işlər üzrə tarixi vəzifəsində çalışıram. İşlədiyim bütün dövrlərdə kişimin öhdəsindən namusla ləyaqətlə gəlməyə çalışmışam. Texnik elmlər namizədiyəm, ailəliyəm, bir oğlum, bir qızım var. Hörmətli seçicilər, bildiyiniz kimi seçki qabağı vəziyyət bayaq qədər gərgindir. Mən çox hazırlardım bu seçkilər normal seçilsin. Xalqımız və dövlətimiz üçün ağrısı yetişsin. Bilirsiniz, mənim dairəm də daxil olmaqla bütövlükdə Azərbaycanın normal seçkilərin seçilməsinə bugün ehtiyac var. Biz bir xalq kimi dünyanın diqqət mərkəzində olduğumuz bir zamanda Azərbaycan xalqının səviyyəsini aşağı salacaq məsələlərdən qaçmaq lazımdır. Cəmiyyətin özündə bu seçkinin demokrat keçiriləcəyinə inan və şərait olduğu bir zamanda bəziləri cəmiyyəti pulla satın alacağına ümid edirlər. Əziz seçkilər, bugün sual oluna bilər. Bir vətəndaş olaraq Milli Məclisə namizədinin verilməsinə nə idi məni badar edən? Qərbi Azərbaycanın Lori Pəmbəh mahalından, yəni Pəmbəh çayının sağından və solundan xeyli soydaşlarımız namizədini irəli sürdüyüm 9 sali Binəqədi 2-ci seçki dairəsinin ərazisində yaşayır. 1891-ci illərdə Dağlıq Qarabağın separatçı quldur dəstələrindən qorunmayan ərazilərlə bu insanlar o vaxtı ölkə rəhbərliyi 2-ci dəfə zorla köçürən zaman onların səsinə səs verəcək, şikayətlərini parlament tribunasına söyləyəcək ki, kimsə tapılmadı. Çünki nə Zəngəzurun, nə Göyçənin, nə Ababanın, nə Dərələyəzinin, nə Lori Pəmbəyin, nə Qurtalının, Saralın, nə Qızılhörənin, Hallavarın, Hacanın və s. bu kəndlərin və bu mahalların günlərlə, 10 minlərlə vətəndaşlarına parlament alaqları yox idi. Zaman zaman bir inşaatçının təcrübə və bilik topladıqca şəhərsalma mədəniyyətimizin aşağı düşməsi, onun kommunikasiya problemlərinin həll olunmaması bu problemlər parlament tribunasında səslənməməsi mənə vadar elədi. Kimsə göstərə bilərim, Putor Yaşayış Maskevində bir uşaq bağçasının, bir idman meydançasının, bir parkın, bir məktəbin yerini xeyr göstərə bilməz. Amma bu ərazidə son 10 ilin icra strukturlarının sərəncamı ilə Bakımdan möhtəşəm çadırlarının bir neçəsinin adını sələyə verdilər. Əzizən vətənlər, hörmətli seçicilərim, bax bir inşaatçı mütəxəssis kimi bu haqsızlığa vadar etmənin imzanizəsini verəkdirlər. Xeyli düşündüm. Bütün digər aponentlərindən bir ay gecikdirdim namizədini. Mənə gəl sizlərin etimadını qazanaraq Milli Məclisə seçilərəmsə, aşağıdakı problemlərin həllinə qədər qanunverici orqan səviyyəsində Milli Məclisdə məsələlər qaldırmağa çalışacağam. İlk növbədə Azərbaycan Respublikasının dövlət müstəqilliyinin qorunması və ərazi bütövlüyünün bərpası uğrunda mübarizə aparacaq. Qaçqın və məcburi köçkünlərin hüquqlarının qorunması və onların tarixi ata-baba yurtlarına qaytarılması uğrunda ciddi mübarizə apararaq beynəlxalq qurumlar qarşısında onlara dəyən maddi və mənəvi ziyanın bərpasına çalışaraq bu işdə müqəssir olan xarici düşmənlərə təzminat məsələlərin işğal dövründə milli mədəniyyətimizə, tarixi abidələrimizə dağıdılmasına əlaqədar onların qarşısında məsələ qaldıracaq və sülh danışıqları prosesində ayrıcə maddə kimi problemin daxil edilməsinə çalışacaq. Hörmətli seçicilər, Sovetlər İmperiyası dağıldıqdan sonra Azərbaycan Respublikasında qanunverici orqan səviyyəsində şəhərsalma və abadlaşma problemləri ilə əlaqədar xüsusi qanun qəbul olunmamışdır. Heç kəsə siz deyil ki, yaşayış kompleksləri inşa ediləndə onlara uyğun olaraq şəhərin baş planında kommunikasiya məsələlərinin həlli ilə əlaqədar dəyişiklər edilməlidir. Orada yaşayan insanların sayına uyğun olaraq əlavə ticarət obyektləri, apteklər, məktəb, poliklinika, uşaq bağçaları, istirahət parkı salınmalıdır. Normativ aktlara uyğun olmayan binaların tikintisinə qadağa qoyulmalıdır. Və bunlara icazə verən məmurlar məsuliyyətə cəlb olunmalıdır. Belə düşünürəm ki, Azərbaycan Respublikası Nazirlər Kabinetində şəhərsalma problemləri ilə əlaqədar dünya standartlarına uyğun gələn sənədlər hazırlanmalı və Milli Məclisin müzakirəsinə verilməlidir. Bu normativ aktlara əməl etməyən icra hüququna işləyən insanlar Azərbaycan İcraat Məcəlləsində qüsur maddələr qəbul olunmalı və Milli Məclisdə şəhərsalma və onları əməl etmə problemləri ilə əlaqədar xüsusi komissiya yaradılmalıdır. Yaşayış evlərinin arasında istirahət yerlərində tikilmiş qanun şəkillər seçilməlidir. Bugün şəhərsalma qaydaları haqqında qanun qəbul olunmasa, olunmaması bir çıxıq çimərliyi ətrafında bir neçə il qabaq tikilən binalar meriyanın şifayət göstərişi ilə darmadağın edildi. Bəli, bu dövlət vəsaiti olmasa belə, bu evlərin sahibləri Azərbaycan vətəndaşlarıdır. Mən sağ olsunlar, bu seçkilərində fəal iştirak etməyə çağırıram. Tanrı sizləri qorusun.